Əslində bu da maraqlı bir məqamdır. Çünki doğrudan da ali demək, dini və siyasi rəhbərlikdən kiməsə hansısa bir qarşı hərəkət olmayıb və onlar aradan götürülməyib. Əslində onların aradan götürülmə imkanları da az deyil, çoxdur. Hesab edirlər ki, savaş dönəmində siyasi rəhbərlikdən daha önəmli qərar verici və strateji düşüncəyə malik hərbiçilərin aradan götürülməsidir və xüsusilə də nəzərə alsaq ki, İslam Keşikçiləri Korpusu bilirsiniz ki, beynəlxalq təşkilatlar və bir çox dövlətlər tərəfindən terror hissəsinə alınmış bir qruplaşma kimi qeyd olunur və ona görə də həm Amerika, həm də İsrail ilk növbədə savaşın gedişinə təsir edəcək və stratejik qərarlar ala biləcək hərbi rəhbərliyi aradan götürməklə faktiki olaraq hərbi gücü başsızlaşdırmağa çalışdılar. Çünki hərbi rəhbərlik olmadan siyasi rəhbərlik hansı qərar verirsə versin, onu icra edə biləcək hərbi kadrların olmadığı halda onların hansısa bir ciddi təsir edici gücü olmayacaq. O baxımdan əlbəttə ilk növbədə hərbi rəhbərliyin hədəf alınması anlaşılandır. Bu mənada mollaların nədən hədəfə alınmadığı məhz hesab edirəm bu gerçəklikdən doğur. Bu gələcək dövrdə hansısa proseslərin gedişində əgər doğrudan da savaş dayanmayacaqsa və tərəflər danışıqlar masası ətrafında oturub müzakirə aparmayacaqlarsa, o zaman biz fərqli mənzərəni görə bilərik.